İyunun 21-i və 22-sində Prezident İlham Əliyev Özbəkistana dövlət səfəri etdi. Səfərin ölkələr arası münasibətlərinin inkişafında müstəsna rol oynayacağı və bu münasibətləri yeni mərhələyə daşıyacağı geniş auditoriya tərəfindən hələ də müzakirə olunur. Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin bəyanatları, eləcə də imzalanmış sənədlərin xarakteri səfərin ikitərəfli əlaqələrə güclü impuls verəcəyi, bir sözlə, qarşılıqlı təmaslar üçün sıçrayış olacağına tam əminlik yaradır. Dövlət başçıları müstəqillik abidəsini də ziyarət etdilər. Daha sonra Prezident İlham Əliyevin Daşkentdəki Kuksaroy Dövlət İqamətgahında rəsmi qarşılanma mərasimi oldu. Rəsmi qarşılanmadan sonra dövlət başçılarının öncə məhdud, daha sonra geniş tərkibdə görüşü keçirildi. Ardınca Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin iştirakı ilə Azərbaycan-Özbəkistan sənədlərinin imzalanması mərasimi oldu. Səfər çərçivəsində Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyev Daşkənddə Texnopark Məhdud Məsuliyyətli Cəmiyyətin fəaliyyəti ilə də tanış oldular. Dövlət başçıları Kuksaroy Dövlət İqamətgahında Fəxri Qonaqlar Xiyabanında ağac əkdilər.
Daha sonra Özbekistan Prezidentinin adından Prezident İlham Əliyevin şərəfinə rəsmi ziyafət verildi, konsert proqramı təqdim olundu. Səfərin ikinci günü Prezident İlham Əliyev Daşkənddən Ürgen şəhərinə yola düşdü. Ürgen şəhərinin Beynəlxalq Hava Limanında Azərbaycan Prezidentini Özbəkistan Prezidenti Şavkat Mirziyoyev qarşıladı. Prezident İlham Əliyevin Özbekistan'a dövlət səfərinin ikinci günü bu ölkənin tarixi abidələriyle tanışlıq oldu. Onların arasında Hivə şəhərində yaşı yüzilliklərlə ölçülən İçankala dövlət tarixi abidə kompleksi də var. Prezidentlər Xivə şəhərində Nurullaboy Saray kompleksinə də baş çəkdilər. Xivə şəhərində Özbəkistan Prezidenti tərəfindən Prezident İlham Əliyevin şərəfinə qəbul təşkil edildi. Qəbulda konsert proqramı təqdim olundu. Dövlət başçıları incəsənət ustalarının çıxışlarını dinlədilər, onlarla söhbət etdilər. Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri iyunun 22-sində başa çatdı. Ürgen şəhərinin Beynəlxalq Hava Limanında dövlət başçımızı Özbəkistan Prezidenti Şavkat Mirziyoyev yola saldı.